Salam əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Əziz Mingəçevirlilər, bir ev təqdimat eləmək istəyirik sizə. Evimiz Leningrad tipli birinci mərtəbədə yerləşir və atopleniya sistemi var. Evimiz təmirsizdir, təmirsizdir. Amma bir otaq ikiyə keçmədir. Evimizin otağını sizə təqdim edək. Ondan sonra qiymətlərini sizə bildirərik. Əziz izləyicilərim, evimizin atopleniya sistemi var, hökumətdən qalma, amma evimiz təmirsizdir. Bura otaq kimi nəzərdə tutulub, əslində mətbəxdir, otaq kimi nəzərdə tutulub və bu da atopleniya sistemi yerləşdirilib bura. Bura evimizin sanitar qovşağıdır.